Əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Əziz izləyicilər, əziz qardaşlar, bugün də xeyriyyə işlərimiz davam edir. Hər gün olduğu kimi, bugün də bizim həyətimizdə qurbanlıq heyvan kəsiləcək. Bugünkü qurbanlıq heyvanımızı kəsdirən şəxs Rusiyada yaşayan Hacıqabur rayonunun Talış kənd sakini Anar qardaş tərəfindən kəsiləcək. Anar qardaş bir neçə dəfə qurbanlıq heyvan kəsdirirdi bizim həyətdə və bugün də qardaş qurbanlıq heyvan kəsdirir. Allah qəbul eləsin. Amin, amin. Allah qəbul eləsin. Çox sağ ol. Və həmişəki kimi qar yağdı kişi bu işi inşallah həyata keçirəcək. Qar yağdı kişi, Allah sağınızı sağ eləsin, ömrünüzü uzun eləsin. Çox sağ ol, Allah qəbul eləsin. Amin, amin. Bu qurbanı kəsdirən qardaşın da Allah canını sağ eləsin. Bütün qürbətdə yaşayan qardaşlarımızın hamısının sabahı xeyir olsun. Allah ürəklərinizdən versin. Allah onların əvəzin versin. Nə qədər ki, belə xeyir xahişlər görürlər, Allah onların canlarını sağ eləsin. Amin. Allah əvəzin versin. Amin. O pis iş deyil. Allah onların canını sağ eləsin. Həmişə belə xeyriyyə işlərinə məşğul olsun. İnşallah. Buyura bilərsən. Sağ ol. Sağ ol. Allah razı olsun. Allah qəbul eləsin. Artıq əziz izləyicilər, gördüyünüz kimi heyvanımızın şaqqalara ayrıldı. Qar yağdı ki, görsən də mənim bu qohumum mənim başıma nə oynasır. Hansı qohum? Biri var da, nə o? Çox deyil. Yox, qeybət kimi demirəm. Elə hillab qulağını açasını özünə də deyirəm. Hər dəfə deyirəm ki, ay qardaş, mənim vaxtım yoxdur mən taksavatlıq eləməyə. Bu bir, ikinci. Deyir ki, mat verim, gedək mənim qablarımı su dolduraq, gəlir, benzin çökəyim. Deyirəm, o 2 matın üstə qoy, mən də verim 2 mat qoy, bir taksi ilə get, materiallə get. Deyir, yox, dadı ilə get. Sən deyir, gəlir olasan. Deyirəm, 2 mat, mən elə bir benzin gedir də mənlə. 2 mat mənə pul verəsən, verəyəm benzin. 2 matlı mən üstə qoyum, get yük maşını, materiallə get. Həm su doldur, həm arpa yığ, həm taxıl yığ. Bu jüquli deyir, buna bir yükü yığmaq olmaz. O da səndən inciyir ona görə. Hə, inciyir deyir, da denən ki, getmirəm də. Bax, görsən neçə saat mənim vaxtım alır, neçə saat. Bir saat yarım olar burada. Yox, olmaz, bir saat olar. Bir saat olar burada. Sən də elə demə də, kəsə deyək ki, və yaxud da özün bildiyim o materiallərdən biri çağır, göndər ola. Yox, deyir, sən yol göstərmə. Mən özüm lazım olsa materiallə. Kim yox, elə hansı qovmur? Hə, nə hissədən biri var, sonra qulağına dəyərəm. Öz də özünə də deyirəm, ha, bax, dalarasında danışmıram. Deyirəm, ay qardaş, ay qohum, qurban olum. Mənim vaxtım yoxdur da taksavatlıq eləməyə. Kətdə 40 dənə taksi var, çağır, deyir, yox, lazım olsa mən qəşəb biləm, ha, yol göstərmə. 2 manat səhər-səhər pul ver, özdən deyirəm ki, istəmirəm, yol pulu zat istəmirəm. Deyir, yox, mən sən əldən nə qalmışsan, mən pulumu almışsan. Onda onun pulu çox. Bax, 2 manat səhər-səhər pulu verir, 1 saat vaxtımı alıb, 4 yerə maşını sürdürüb. 8 dənə kanistir doldurdurub maa. Eləsi yerkən, mənə bir dənə materiallardan zaddan pul olsaydı alardım. Bax, bayaqdanlar əyəq altını silirəm, bagacı silib təmizləyə putara bilmirəm. Gördüm, maşını sən təmizləyəndə gördüm, tabi bilmədim ki, belə... Vaxtımı da ki, 1 saatımda ki, elə bir hədərə verdi də. Sənlə yaxındır, bir oturub duranda onu denən ki, Erşənə az zəng elə. Erşənə demə gəl, filan işi gör, filan işi. Hədə bildin, lap yaxşı. Ondan can qutarmaq biraz çətin məsələdir. Bu gələm, telefonum çağırır. Deməli, əzizlər, telefon zəngi gəldi, sözümüz yarımçı qaldı. Deməli, videomuzu an-ba-an izləsəniz, dəqiqə-bə-dəqiqə videomuzun sonunda gözəl bir sürpriz xəbərimiz olacaq Emin qardaşla bağlı. İnşallah videomuzun sonunda elan edəcəm. Hə, qar yadı kişi. Deyirsən, yaxın adamdır sənə. Yox, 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 səninlə
Size simsar adamdır. Ay yok kardeş, onunla. Ben taksavatlık elinde benden yedirdi ora bura. Elə bil nağdı şəkər xəstəliyi tuturdu adam. Nervidən, əsəbdən. Bir sözlə Jiguliyə bir qəzəl üçün yükün vurdurur. 2 manata pul verir. Hə, 2 manat. Hələ bir dəfə deyir ki, bilirəm, artıq verirəm. Amma elə bir hala xoşun olsun, tən yerə getmir. Qətər 1 manata verir. İndi bilmirəm məni cırnatmağa görə elə deyir, yoxsa... Bax, burdan məsələn, rayona getmirsən. Bütün qəssəbxanalarda saxlandırır. Burada saxla. Hə, düşür qəssəblə yarım saat söhbət edir. Ət almır. Ət almır. Nə oldu? Yox, bunun danışığı mənim xoşuma gəlmədi. Ha, indi buna nə deyəsən? Cavan dəyəl deyəsən ki, əş, sən Allah. İmkan ver, gedək, çörəyimizi qazanaq. Hə, sürsən, burada saxla. İndi saxla elə bir sərbəst maşını da saxlamağa icazə vermir. Yox, iri əldə saxla. Deyirəm, niyə? Bəlkə şaqman gəldi, altından bir təkər çıxdı. Çıxılmağa dəyər. Ayş, deyirəm şaqman, nə oldu? Elə bir gəldi, bir dənə təkər çıxdı, mənə dəydi. Yox, çıxar maşını. Gələ maşını atxozdan da qarağa çıxardasan. Yəni, düşüb gedinə sonra da deyirəm, Allah sənə nə bilməyim. Biraz... Ağrıyor. Yox, ağlı var, Allah'a şükür. İndi səhər çağırıb. 5 dənə kanistirdi. Düşüb doldurmuşam. Yox da deyir ki, yıxala, 2 dəfə yıxala. Su da sızqa-sızqa gəlir da, əsəbim mən partlayıram. Qabları da sən doldursan. Hə, bəlkə mən durub, məndən böyükdür. Hə, doldurmuşam 5 dənə qabı. Təzədən sürdürüb dərmana. Hə, arpa yemi ver. Bir meşok arpa yemi, bir meşok taxıl. Mən də səhər-səhər olanda maşını elə bir yük yeri təmizləyirəm ki, hazır olsun. Təzdəndən gəl bir də yük yerin təmizdə. Hər dəfə də deyirəm ki, mənə pul vermə də istəmirəm. Qov qalsın. Yox. Sən belə bir şeylə də. Hə. Bu maşına ət yığılır. Maşına bu şey baqajdan iyi gələn, zat heyrə şeylər yığma. Qoca, zarafat ayına indi bir gerçək bir söhbət eləyək. Bu bəzi adamlara çatmır. Deyir, benzini töküm, gedim falan yerə gəlim. Benzini tökdüyünün elə bir taksi vardı. Orada böyrümdə 5 dənə taksi edəndi. Vay o günə elə bir kəndin içində 5-2 dəqiqə maşını saxlayam. Düşəm ya bir nəsə bir mağazana, ya bir nəsə bir çayxanada 5 dəqiqə çay içəm. O gələ gəl, maşını ver, gedim falan yerə, alab 2 manatlıq bəndə. 2 manat mənə verdin, orada taksi oturdu. 3 manat ver, arxaya indi otur maşında ged. Birinin... Dersən, bilsən, qoy mən deyim də. Sən bu çəkilişlə zadla işlər görürsən axı. Elə bilirlər ki, yəqin elə sən maşınla hara getsələr, çəkəsən bu şey... Yox, indi hər şeyin yeri var. İndən doğacaq. Məni görmürsən bir dəfə kimsə maşını idarə elədiyim. Bilirlərə Vüsalın maşını, o da təsadüf hallarda da maşınım olar ki, ustada olar 1 saatlik, 2 saatlik, bəs sənə. Bax, qardaşlarımın hamısının maşını olubdur, hə? Mənim hansı qardaşımın maşınının sükan arxasında görmüşsən? Deməli, əziz izləyicilər, artıq qurbanlıq heyvanımızın tikələri, hissələri ayrıldı. Bugünkü qurbanlıq heyvanımızın tikələri 12 hissiyə ayrıldı. İnşallah bugün də 12 ailəyə biz qurban əti ilə əti aparıb verəcəyik. Qarayalı kişi, çox sağ ol, Allah köməyin olsun. Allah qəbul eləsin, Allah o qurbanı kəsdirən oğlanı da canı sağ eləsin, qazancın bol eləsin. Allah həməşə belə irəlidə gedən oğlanlar. Anar qardaşı da Allah canı sağ eləsin. Anara da salam göndərirəm, sabaha xeyir olsun, həməşə onun əziyyətini çəkməyə hazırıq. Elə Anar demişkən, buradan bizim ən çox əziyyətimizi çəkən şəxs var, yəni bizim əziyyətimizi çəkir. Rusiyada Tver şəhərindən və Kürdəmir rayonunun kəndkarlardan Anar qardaş var. Ona Çarlar da buradan, ona da buradan tanıram, uzatı olsun. Tanıram. Salam göndərik. Sağ olsun. Anar da adı. Bəli, Anar. Anara da salam göndərirəm. Allah canı sağ eləsin. Onun əvəzin Allah tala verəcəkdir.
Yəni, əziz izləyicilər, bizim bax bu xeyriyyə işində ən çox əziyyət çəkən insanlardan biri də Anar qardaşdır. Hə, Anarın Allah əvəzin verəcəkdir. O əziyyətin əvəzini Allah versin. Yəni burada mən misal üçün şərh bölməsində çox insanlar yazır ki, Elşən qardaş çox əziyyət çəkir. Ancaq mən deyərdim ki, məndən qat-qat çox əziyyət çəkən Anar qardaşdır. Allah Taaladan Anar qardaşa həmişə can sağlam ömür, gözəl ömür. Can sağlığı versin. Dua edək. Qazanç versin, can sağlığı versin. Belə işlərlə də məşğul olsun. Bizim də onun əziyyətini çəkməyə hazırıq həmişə. Həmi Anar qardaş bizə maddi kömək eləyir, həmi fiziki, həmi mənəvi. Hə, sağ olsun. Allah Anar qardaş canını sağ eləsin, amin, ömrünü uzun amin. Eləsin. Allah onun ömrünü uzun eləsin. Sağ sağ ol, Allah razı olsun. Allah balalarına dəyməsin. Allah canını sağ eləsin. Qohum əqrəbəsinin canını sağ eləsin ki, belə xeyriyyə işlərinə məşğuldur. Amin, amin. Hə, var ya da kişi, çox sağ ol, Allah ömrünü uzun eləsin. Sağ ol, Allah qəbul eləsin. Amin, mən həmişə bu işi dediyim kimi yenə də canla başına yerinə yetirməyə hazıram. Hə, sağ ol. Var ol qardaş, çox sağ ol. Hə, sağ ol. İzləyicilər, artıq biz qurbanlıq ətimizi paylamağa başladıq. İlk olaraq bu ailəyə biz qurban əti verəcəyik. Qurban ətimizi bu evə verəcəyik. Bir kər ustan. Deməli, əziz izləyicilər, biz yol gedərkən Anar qardaşı gördük. Biz qərara gəldik ki, Anar qardaş da zəhmətkeş bir qardaşdır. Bax, gördüyünüz kimi velosipedində ot biçəni ilə yol gedir və Anar qardaşa da qurban əti verir. Anar qardaş, uğurun xeyir. Haradır səfərin? Gəlim Qasanlar. Hə, kimin qəbrini təmizləməyə? Ofisdən baxdım. Pulu kimi verir? Elə belə. Təmənnasız? Hə, hə. Orada hamını ölürsün. Tabii mənim də ölüm ölürsün. Sən Allahdan rəhmət eləsin. Onda rast ki, sən ofşetsə, mən deyir onda sənə səhər-səhər. Yox, yox, istəməm. Bursan, gəl buradan. Yox, yox, istəməm. Yoxlar, benzin pulu verirəm. Əziyyət pulu yox. Benzin pulu, hər şey varımdır. Ona olsun. Qəbsantda hamımızın ölümü qoyur. Elədir, valla. Bax, beşliyi də maşın... Sağ ol, maşını benzin tökərsən. Salam. Düz eləmədən. Yox, yox, halal xoşuna olsun. Oranı həmişə içirəm, təmən alsın. Bilirəm, kasıb olmasan, təmiz olmalıdır. Daha doğrusu bilmirdim. Bilsən, mən sənə elə əvvəldən benzin pulu verərdim. Yox, sağ ol. Ruslan, bir dənə ət ver Anar qardaşa. Halal olsun, çok Anar qardaş. Deməli, Anar qardaş, qurban ətidir. Hacı qabullu, elə adaşın. Təsadüfə baxıq, adaşın tərəfindən kəsirir. Amma evə ver əti, sonra gəl. Yox. Çünki hava istidir, orada əti bizə deyərlər. Xarab edə bilərsən. Sağ ol, Allah tanısın. Hər tədarikində var da. Var, hə. Yəni, zapaz benzinin. Hər bir şeyim var. Hər bir şey də var. Salam da var, bedrim də var. Ona eləşəm, bunu eləmək lazımdır. Düzdür, düzdür qardaş. Neçə yaşın var? 31. 31? Hava alır. Gözəl. Ot biçəni özün almışsın, yoxsa? Hə, hə, mənim bağışlı, mən gedim. Get, get, get. Ən azı. Qəbdə yaz yeri var, Allah rəhmət eləsin. Hə, bildim. Amin, ölənlərə Allah rəhmət eləsin. Çox sağ olun. Sağ olun. Deməli, əzizləcən, növbəti qurbanımızı bu həyata gətirəcəyik. Kəndin kənarında yaşayır. İlk dəfədir biz bu həyata qurban əti gətirmişik. Nətərsən, nə var, nə yox, ay mən çıxalım. Vəziyyət saat. Sən ağrıyırsan yenə. Xəstəyəm Allah haqqı. Haran ağrıyır? Hər yanım. Təzyiqim, şəkərim. Çox pisdir. Allah şəfa versin. Sağ ol. Təzyiq dərmanı alım gətirəyim? Yox, var almışam. Nə alım gətirəyim? Heç nə vallahi, sağ ol, sağ ol. Ay bəs sala, həyatımızda bir gün qurbanlıq heyvan kəsildi. Hə, Allah qəbul edir. İlk dəfədirsə qurban əti gətirəm, inşallah. Hə, kəsilənə gətirəcəm. Hə, Allah qəbul edir. Rusiyada yaşayan Hacı Qabullu Anar qardaş tərəfindən kəstirilib. Canı sağ olsun. Allah salamat eləsin. Qazancı bol olsun. Çox sağ ol. Həmişə də İnşallah, inşallah. Oldu ay bəs. Nəsə dərmanlar lazımdır, alım gətirir. Allah haqqı var, almışam. Dünən yox idi. 200-ə qalmış təzyiqim. Çox pis vəziyyətdə. Allah uzaq eləsin. Bu gün mütəllimdən yoldaşı təzyiqdən dünyasını dəyişib verə. Təzyiqdən. Nəsə dünən havada var idi. Olar, olar. Sağ ol, baş. Oldu. Çox sağ ol. Allah qəbul eləsin, şirin alın. Gələ bilərəm, zoğa səsən su çıxıb gəlir. Yox, yox, qurban əksin. Sağ ol. Sağ ol, sağ ol. Hə, siqnal verən arı qardaş. Deməli, əziz izləyicilər, növbəti qurban ətimizi bax bu evə verəcəyik. Ustam, ver, gəl, rəhmət eləyək.
Sabahınız xeyir. Çəkmirəm, çəkmirəm, narahat olma. Burada, ay bacı, bu evdə yaşayırlar. Burada. Gəlir. Ruslan əhz gətir buradan. Deməli, əziz izləyicilər, bax bu gördüyümüz ev. Əgər... Yox, narahat olma, bacı, çəkmirəm, kənardan çəkirəm. İlqar qardaşımız, Allah qəni qəni rəhmət eləsin, Xəyəmçinin əmisi oğlu, Xəyəmçinin evinin bünövrəsini bildiyiniz kimi təmənnasız qazmışdı. Bizə çox izləyicilərimiz yazırdılar, ancaq İlqar qardaşın ailəsi burada yaşamadığı üçün biz bu evə əhz gətmirdik. Təsadüf gördük ki, buradadılar, yəni evdə gördük pəncərələr açıqdı, bacı da qeyd etdi ki, yaşayırlar. Onun üçün də biz bu ailəyədə qurban əti verəcəyik inşallah. Ruslan. Bacı, bunların yolları haradandır? Yol var oradan. Hə, hə. Əziz izləyicilər, növbəti və sonuncu qurban ətimizi Nəzakət bacımız üçün verəcəyik. Bacı, sabahınız xeyir olsun. Qurbanlıq ətidir. Hacı Qabullu qardaş tərəfindən kəsilir. Hamının niyyətini qəbul eləsin. Amin inşallah, amin inşallah. Oldu, şirin ağzından Allah razı olsun. Əziz izləyicilər, biz qurbanlıq ətlərimizi payladı, qutardı. Rusları mən yola saldım evə, özüm isə hal-hazırda qəbristanlığa doğru gedirəm bu günlərim. Həm qohumumuz düşür, həm dostumuzun anası dünyasını dəyişir, Allah rəhmət etsin. Hal-hazırda qəbri qazılır, gedirəm mən də kömək edəm, yəni qəbrin qazılmasına. Yəni bu bizim, necə deyərlər, müsəlman adət ənənəmizdir, yəni, müsəlmançılıq borcumuzdur. Quranda da var ki, bir müsəlman 7 qəbir qazmalıdır, 7 ölü yumalıdır. Biz də çalışdığımız qədər üzərimizə düşən bu işlərdən bir qismi də olsa yerinə yetirək. İnşallah. Allah rəhmət eləsin. Ziyahat necəsən qardaşım? Allah rəhmət eləsin. Deməli, əziz izləyicilər, burada bax bu lentə, qardaşlara lentə almaqda məqsədim. Hər deməli rayonun, hər şəhərin, hər elin obanın bir adəti var. Bizim bax bu kəndin də bir gözəl adətlərindən biri odur ki, bizim yəni kətdə dəfin, yəni kim rəhmətə getsə, onun qəbri təmənnasız olaraq kənd sakinləri tərəfindən qazılır. Yəni bu işi də həyata keçirən xüsusən 4 nəfər şəxs var. Yəni başda Kamil qardaş olmaqla, Ziyad qardaş olmaqla və Zaur qardaş. Zaur qardaş, zəhmət olmasa gəl bəri, sizə də elə lentə götürüm. Bu sabab iş görən insanlarımızı hamı tanısın. Deməli bu insanlar, əziz qardaşlar, əgər bugün kimisə ya atası, ya qardaşı, ya iraq-iraq kimsə rəhmətə gedirsə, yəni ölü yiyəsinin xəbəri olmur. Ölü yiyəsinin xəbəri olmadan onun qəbrini bax Zaur qardaş, Ziyad qardaş və Kamil qardaş indi hal-hazırda iş görür, onun üçün yəqin ki, sürə çıxanda lentə götürəcəm. Yəni, heç kim ölü yəsi bilmədən qəbir qazılır təmənnasız olaraq. Yəni, hətta Kamil qardaşa bir neçə dəfə, yəni qıraq, xüsusən bizim qəbristanlıqda Laçın məcbur, Laçın rayonundan olan məcbur köçkünlərin qəbiri qazılır. Hətta bir neçə dəfə pul təklif olub, yəni Kamil qardaş rədd edib, yəni hətta xətirinə belə dəyibdir. Onun üçün də bu da bir gözəl ənənədir. Yəni bu ənənəni davam etmək lazımdır. Çünki ən vacib olan bir işdir də ziyadə. Yəni bu ölünün yuyulmasıdır, ölünün qəbrinin qazılmasıdır. Yəni ən vacib, ən savab olan işlərdən biridir. Bəlkə bu barədə bir iki kəlmə ziyadə qardaş söhbət edəsən. Peyğəmbərin bizə qoyduğu əmanətlərdən biridir ki, ölü mütləq yuyulub pak olmalıdır. Bir də ikinci dəvə də pakılığı torpaq onu pak edir. Ən vacibi torpaqdır. Yəni torpaq hər bir şeyi pak edən bir yer üzündə bir nemətdir. Bizim hamımız torpağa yəni borcluyuq. Çünki torpaqdan qidalanıb torpağa da dəfn olunur.
Çünkü elə nə olur olsun yenə də torpaq bizi pak eləyir. Hər bir insan ən pis ağır xəstəliyi olanda elə bir nə qədər olmasa qəlbindən keçirir ki, kəş elə torpaqda mən pak olam. Yəni torpaq o qədər axır əvvəl bütün xəstəliklərin, bütün hər bir mikrofon şeyi torpaqdır. Biz də bunu həm qazırıq ki, qoyla torpaq o insanı pak eləsin. Ruhu da indiki göylərdədir, öz evladındadır. Hər nədirsə, onu Allah bilir. Ruhu hardadır. Amma bizim əlimizdən bura kimi deyir, o bir alim deyib ki, mən bircə şey bilirəm ki, insanın qəbrə kimi bilirəm nədir. Qəbirdə nəyinə deyib, orada nəyinə mən bilmirəm ki, insan. Amma deyib, nədir bu ölüm nədir? Deyib, ölümü bircə qəbrə kimi bilirəm ki, insan qəbrə kimi ölümü bilirəm. Orada nəyinə deyib, bilə bilmirəm. Bax, Zeyr qardaş, mən bildiyimə görə, yəni Quranda da var ki, müsəlman üçün neçə qəbir, neçə ölü yuyulmalıdır? Bu barədə məlumatın var. O deyilənlərə görə, yəni ağızdan ağıza eşitmişəm. Deyilənlərə görə 7 ölü yumalısan, 7 qəbir vacibdir, 7 qəbir qazmaq. Amma necəsini artıq qazsan, bir o qədər həm rahat yatırsan, həm rahat olursan ki... Kamil qardaş, bax, burada, yəni bu kətdə ən çox bu işi həyata keçirən sizsizdə. Bax, təxminən nə qədər qəbir qazmışsan, indi nə qədər? 90-80-dən 2000-dən bəyərinəm, zarla burada çox qəbir qazmışsan. Allah atananın rəhmət olsun. Bunu da hətta əziz izləyicilər, Kamil qardaş yəni qıraq kəndlərdə də bu işi həyata keçirib. Bir neçə dəfə də Kamil yəni bu mərhumların yuyulmasında o qədər yumuşam idi. Yəni cavan yaşından, yəni Kamil qardaş hal-hazırda özü cavan yaşlı insandır. Ancaq 18 yaşından yəni bu işi səhv etmirəmsə, Kamil düz dedim yaşınızı. 18 yaşından yəni bu işi Kamil qardaş həyata keçirdi. Hər bir xeyirxah işlər var. Bəli, bəli. Ən vacib olan işlərdən biri də budur. Biri budur. Məsələn, sən Allah sənin də canını sağ eləsin ki, yəni belə gəlsən, kimsə yəni dəfinində gəlib iştirak eləyirsən, çəkirsən. Bunun özü sağ ol, sən də çox sağ ol. Ki, belə gəlib də bu iştirak eləyirsən bizə. Yəni səhər-səhər Anar qardaşla rastlaşdım təsadüf halda. Yəni gördüm, soruşdum hara gedirsən, dedi gedirəm qəbr sandıqda təmizlik işi görürəm. Elə çox şad oldum. Çox şad oldum ki, belə işlər vacib olan işlərdir. Mən gəldim bura çəkiliş aparacağam. Çox sağ ol. Belə deyil, yəni heç bir o qədər qıraq bilmir, amma sən onu bildin. Tərəfində çox sağ ol. Çox çəkib gəlmisən, çəkiliş aparacağam. Əziz qardaşlar, Kamil qardaşla söhbət gedirdi. Kamil qardaş elə qoy onu da deyim. Sizin də deyib incənə. Qurban əti verdi Hacı Qabuldan. Allah qəbul eləsin. Yaşayan Anar qardaş tərəfindən kəsilmişdi və İlqar qardaşın da elə ailəsi təsadüfən gördük. Yəni sənin haqqında istərdim ki, izləyicilərimizə məlumat verəm ki, yəni Kamil qardaş 18 yaşından heç bir təmanna olmadan, yəni bu qəbristanlığın da qəbir qazır. Hətta rəhmətli atası neçə il işləyibdir qəbristanımızın təmizliyinə baxıbdır. 10 ildən artıq. Yəni mən bunu çəkməkdə məqsədim oldu ki, belə gözəl işləri, yəni çox adamın görməsi vacibdir. Yəni qəbrxanada kimə nə istəmişəm, sağ ol, xoş ol. Allah sağını sağ olsun. Allah ölənlərə rəhmət eləsin. Hamısına rəhmət eləsin, bu qəbrxanada yatanların hamısına. Deməli o günlərim əziz izləyicilər, yəni bildiyiniz kimi anamın xalası oğlu Kamil qardaşın necə deyirlər qucağında dünyasını dəyişdi. Kamil qardaş da bizlə nənəmin dəfinində iştirak etdi. Sadəcə Kamil bir səhnə oldu da, o kino səhnəsi. Həqiqətə gəldim, bir axtaramız gələ deyirəm sən. Düz qulağıma yıxıldı vuranım olsun. Kamil, orada sən sonra söhbət edirsən, qeyd etsən ki, qəbristanlıqda qeyri-adi o insanın hərəkətlərini gördüm mən. Deməli məndə bir lent var, Kamil. 20 saniyəlik lentdir, 20 saniyəlik lent. Elə təsadüfən rəhmətli də düşüb lentə. Ay, durmur deyə bir yerdə. Bir dəqiqə o insan orada qapıda bir yerdə duramır da sən. Elə-belə. Deməli, orada elə təsadüfdə 20 saniyəli video çəkmişəm. Rəhmətli təsadüf kameraya düşübdü. Bir 3 saniyə kimi. Mənəm. Bax, and olsun Allaha. Elə bir qeyri-adi özünə yer tapırdı. Ayaman da simpatişin oğlan idi sənə vuran. Allah qəni qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Bütün ölənlərin hamısına. Amin, amin. Gəlim, datı. Çıxardısan içini, gəlim. Çıxart bir restə qazaq onu. Kamil, sudan, çaydan nə gedim gətirdirəm? Sən sağlığın qoy görək çay demiş gətirəcəklər. Çay gətirəcəklər. Hə, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Hə, deməli, əziz izləyicilər, artıq biz həyətimizdəyik. Çəkilişimizin davamını etmək üçün. Bayaq çəkilişimizin əvvəlində qeyd etdim ki, videomuzun sonunda
sürpriz haberimiz olacak, yani şad haberimiz olacak Emin kardeş için. Deməli, aziz izleyiciler, aziz kardeşler, bayağı bak, qəlb sandıqda çəkiliş çektim. Ola bilsin ki, hansısa izleyicimiz tərəfindən, yani bu çəkiliş düzgün karşılanmaz. Yani o çəkiliş, ona göre çəkiliş çektim ki, əgər bizim bak, çəkilişlerimiz, bizim işimiz xeyirxalq işleri çəkib göstərməkdirsə, o işin özü də bir xeyirxalq işdir. Həm xeyirxalq, həm vacib olan işdir. Onun için de mən fikrimdəydi ki, haçansa bir dəfə yani, o işi də lentə götürəm, yani insanlara göstərəm ki, belə insanlar da var, təmənnasız olaraq bu işi həyata keçirən insanlar. Bugünə təsadüf oldu, mən də çəkdim, göstərdim. Yani həqiqətən də ən vacib olan işdir, yani qəbir qazmaqdır. Ümumiyyətcə yas mərasimində iştirak etməkdir. Cənazə namazında iştirak etməkdir. Yani bu ən vacib olan işlərdən biridir. Mən də bunu lentə götürdüm və sizlərə də göstərdim ki, yani bizim kəndin adəti, ənənəsi, bax, adət ənələrindən olan bir gözəl işdə, bax, bu işlərdir. Həqiqətən də yani biz tərəfdə, bizim zonada, xüsusən də bizim yani bu Şirvanlı Sovetliyində yani yas iraq-iraq, yas düşəndə özün belə xəbərin olmadan necə deyirlər, hər iş görülür, yani könüllü insanlar tərəfindən. Onun üçün də yani bu da bir gözəl adətin adətdir, gözəl adətlərdən biridir. Yəqin ki hər bir bölgəmizdə var belə gözəl adətlər, yani köməkdir, bu da bir xeyirxalq işdir. Və əziz dostlar, əziz izləyicilər, dünən mən Emin qardaşın həyətində olanda Emin qardaşa qeyd etdim ki, yəqin ki inşallah sabah bu vaxta qədər xeyirxalq insanlar tərəfindən Emin qardaşın borcu ödənər. Artıq Allaha çox şükürlər olsun ki, bu işdə xeyirxalq qəhrəman oğullar öz necə deyirlər üzərinə götürdü və bu işi də həyata keçirdilər. Deməli, əziz dostlar, bildiyiniz kimi Emin qardaşın 800 manat məbləğində borcu var idi. Artıq həmən borcu biz artıqlaması ilə ödəmişik. Dünən, deməli, Emin qardaşın həyətində olanda qeyd etdim ki, Emin qardaş, hələlik olaraq əlimizdə 3000 rubl vəsaitimiz var. Yəni, təxminən Emin qardaşın ayaq yolusunun və hamamının tikintisindən yaranan borca 750 manat vəsait tələb olunurdu. Və dünən bizim sujet efirə gedəndən dərhal sonra 4 nəfər şəxs tərəfindən bizə maddi yardım göndərildi. Deməli, onlardan bir nəfəri Rusiyadan Tümen şəhərindən Şəmkir rayonunun Zəyim Cırdahan kəndindən Mahir qardaşımız 1000 rubl göndərdi. İkinci şəxs Rusiyadan Yekaterinburqdan Masallıdan Daşqın qardaşımız 1000 rubl göndərdi və növbəti şəxs Rusiyadan Moskva şəhərindən Bərdə rayonunun Divanlı kəndindən Fərid Balanın adından 1000 rubl göndərildi və sonuncu şəxs isə Bakı şəhərindən adını çəkilməsini istəməyən bir qardaş, yəni qardaşdan çox xahiş etdim ki, adınızı çəkək, qardaş İcazə vermədi. Sadəcə olaraq qardaş qeyd etdi ki, yəni orada efirdə desən ki, xeyirxalq Arzu anamızın elə övlad oğlanlarından biri bəs edər. Allah razı olsun, Allah canını sağ eləsin, əziz qardaş. Deməli, qardaşımız bizdən soruşdu ki, Emin qardaşın nə qədər borcu qalıbdı. Qardaşa mən qeyd etdim ki, təxminən 700 manat. Qardaş dərhal bizim hesab nömrəmizə 700 manat vəsait göndərdi və qeyd etdi ki, Emin qardaşın borcunu yani tamamilə ödəyək. Allah bütün xeyirxalq qardaşlarımızı, bütün bizə maddi, mənəvi dəstək olan insanların canlarını sağ etsin, ömürlərini uzun etsin inşallah. Bununla da Emin qardaşın işi tamamlandı, əziz qardaşlar. Allaha çox şükürlər olsun ki, biz bu işi də sizlərin dəstəyinlə uğurla başa çatdıra bildik. Allah Azərbaycanımızın xeyirxalq mərd oğullarını qorusun. Və bildiyiniz kimi, əziz dostlar, artıq rəsmiyə xalandı işi 100% demək olar ki, hazırdır. Yəni, bugündən belə yəni, o həyətə tikinti ilə bağlı mən getməyəcəm. Bugündən belə də nə işlər var özləri inşallah yoluna qoyar. Allaha şükür, oğlu böyükdür.
necə deyirlər, ayda da 500 manata yaxın vəsait alırlar. Çünki orada mən vaxt itirdiyimi başqa bir şəxsə inşallah kömək edərəm. Bir sözlə dəyərli izləyicilər, bizə əsas kömək indən belə Erşən qardaşın əyağının əməliyyatına və Niyamətdin balamızın evinin tikintisinə. Yəni bu iki işə sizlər inşallah maddi dəstək göndərərsiniz, biz də bu iki işi həll eləyərik. Deməli, Emin qardaş üçün əlimizdə hal-hazırda 4-5-6 min rubl, üstə gəl 700 manat. Deməli, 6 vurulsun 25-ə bərabərdir. 150, üstə də gəl 700 bərabərdir. Hal-hazırda Emin qardaş üçün əlimizdə 850 manat vəsaitimiz var. Yəni, 50 manat da əlavə olaraq. Belə gözəl insanlar, gözəl qəlbli, qeyrətli qardaş bacılar, Allah sizləri qorusun, Allah sizləri hər zaman uca etsin ki, belə gözəl işləri sizlər görürsünüz. Və Emin qardaşı da sevinməyi elə valla dünya deməkdir. Yəni, həqiqətən də Emin qardaşa kömək vacib idi, onun üçün də sizlər də bu işi həyata keçirdiniz. Və qaldı Xəyyam kişinin hamamın pastatkası, indi bu günlərim yəqin ki, usta da yas mərasimində iştirak edəcək. Hal-hazırda mən özüm də videomu hazırlayıb, dərhal yollanacağım yas mərasiminə. Və inşallah qismət olsa ikinci videomuzda hazırlayacağım. İkinci videomuzda görülən işlərlə bağlı sizlərə məlumat verəcəm. Allah sizləri qorusun, Allah cəmi Azərbaycanımızı qorusun. Hələlik, əziz qardaşlar.